Sabahınız xeyir olsun. 11 dekabr tarixində hər birinizi salamlayıram. Həmkarım biraz gecikir, amma mütləq Bakının o gözəl bir qədər xəfif küləyindən həzz alıb, ləzzət alıb yenə qoşulacaq bizə. Amma mən elə efiri başlamışkən səhər çağının böyük bir heyəti start veririk. Saat artıq 8-dir bizim efir vaxtımızdır. Düzdür, hər zaman səhər çağında iş davam edir. Günün saatlarından asılı olmayaraq, amma şəxsən bu vaxtlarda artıq bizim efir vaxtımızdır və hər səhər bizi sevənlər, bizi gözləyənlər, bizimlə bərabər səhərini açanlar, sabahınız xeyir olsun, biz başlayırıq. Məlumatlar, musiqi, qonaqlarımız olacaq. Hətta Ümumdünya UNESCO tərəfindən təsdiq olunmuş, BMT tərəfindən təsdiq olunmuş bir neçə hadisə var ki, onları da xüsusi üzərində dayanacaq və onların özəlliyini qeyd edəcəyik. Bugünün tarixinə diqqət yetirəcəyik. Qonaqlarımızla bərabər, əgər qeyd etsək ki, bugün Beynəlxalq Tango günüdür, hətta rəqslərimiz olacaq burada. Beynəlxalq Dağlar günüdür. Ekosistemdə ən çox sevdiyimiz, xüsusilə də Azərbaycanın geoməkanında xüsusi özəlliyi ilə seçilən dağlardan söhbət açacaq. Və digər yeni, bugünə təsadüf edən, bugün açılışı olan məlumatlarımız var ki, onları da diqqətinizə çatdıracaq. Mən başlayıram. Xüsusilə də bugün Heydər Əliyev mərkəzində daha çox diqqəti çəkən bir sərgi haqqında məlumat vermək istəyirəm. Sərgi gözəllikləri, təbiət gözəlliklərini, ətraf gözəllikləri, ətraf mühit gözəlliklərini özündə ehtiva edən yenidən doğulmuş gözəllik adlanır. Bax, belə bir sərgi. Dotan Papula'nın 30-a yaxın əsəri. Bu, Nigeriyalı heykəltaraşdır və onun 30-a yaxın əsəri sərgilənir. Və bu əsərlər 2025-ci ilin oktyabrına dək mərkəzdə təqdim olunacaq. Yəni, və Dotan Papula'nın yenidən doğulmuş gözəllik adlı bu fərdi sərgisi sayca 7-cidir və Azərbaycanda Yaşıl Dünya naminə həmrəli ilinə təsadüf edərək ətraf mühit və iqlim dəyişmələri mövzusu ilə səsləşir və heykəltaraş əsərlərini ənənəvi materiallardan deyil, diqqət yetirin, sənaye tullantılarına çevrilmiş metal hissələrdən hazırlayır. Və həmin metal parçalar, müxtəlif insanlar tərəfindən ianə edilən materiallardır və müəllifin sözlərinə görə sərgilərdə hər bir şəxsin incəsənət üçün bağışladığı töhfəni görməsi bu əsərlərə daha bir cəlb ediciliyi qatır və Dotan Papula'nın bədii təqdimatında insan, heyvanlar aləmi, nəqliyyat vasitələri və bir çox başqa vasitələr iqlimin qorunmasına çağırışı duyulur. Müəllifin yaratdığı əsərlər tullantıya çevrilmiş heç nədən zövq oxşayacaq gözəl sənət nümunələri yarada bilən insan təxəyyülünə olan bir alqışdır.
Hə, deyəsə səhər çağı indi hələ başlayır. Xoş gəlmisən həmkar. Sabahınız xeyir. Efirə çatmaq təəssüratlarını bölüş əvvəlcə tamaşaçılardan, sonra keçək digər məlumatlara. Həmkəf kimi çox gözəldir. Bilirəm, tələsmisən Efirə. Hə, tələsmişəm. Niyəki də Bakı yollarıdır, Bakı küçələridir. Yaxşı etmisən. Mən artıq giriş etdim bəzi məlumatlarımız haqqında. Ən əsası odur ki, yəqin sən də təsdiqləyərsən. Mədəniyyətimizdə bir vakalçılıq var, ənənə kimi. Və dünya şöhrətli, ölkədə sayılıb seçilən və gözəl bir məktəb yaradan vakalçılarımız olub bizim. Bəli. Bülbül, ondan sonra, məsələn, bir çox vakal məktəbinin ifaçılarımız var ki, Rəşid Beyputov olub, sonra bir vakalçımız da olub, Lütfiyar İmanov. Bəli. Onun səsi, onun xüsusi xarizması var idi. Romanslar, mahnı və xüsusi bir özəlliklə, sevgi ilə ifa etdiyi romanslar, mahnılar, bütün bunlar vakal məktəbinin ənənəsi olub. Və bu dəfə də artıq Respublika üzrə 4-cü vakalçıların festivalı başlayacaq. Çox maraqlı festival gözlənilir. Bu da dekabrın 20-24-ü tarixlərinə təsadüf edəcək. Mədəniyyət Nazirliyinin dəstəyi, Akademik Opera və Balet Teatrı, Bülbül Vakal Məktəbinin təşkilatçılığı ilə baş tutacaq və Azərbaycan Milli Konservatoriyasının müəllim və tələbələrinin iştirakı ilə konsert, elmi seminar, xalq artisti Şahlar Quliyevin əziz xatirəsinə əsr olunan konsert, Kirət Əmirov adına Gəncə Dövlət Filarmoniyasının xalq artisti Sevinç İbrahimovanın solo konserti, kamera musiqi axşamı, rus bəstəkarlardan ariya və romanslarından ibarət gecə təşkil olunacaq. Festivalın təntənəli bağlanış mərasimi 24 dekabr tarixində Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında baş tutacaq. Tədbir Azərbaycan vakal sənətinin parlaq simalarını bir araya gətirərək tamaşaçılara unudulmaz anlar bəxş eləyəcək. Təəssüratları yüksəkdir, bilirəm. Mən inanırsan, indiyə qədər bu məlumatları elə-belə ötürürəm. Çünki qarşıda gələn bir məlumat var. Elə bu məlumatı deyirsən. O qədər ətirli, o qədər ləzzətli. İyi gələndə adamı məhz eləyir də. Özü də elə bu vaxtı səhər-səhər tezdən. Bax, təzə-təzə təndirdən çıxır, xırçıltı ilə onun o səpələnən, bölürsən, onu isti-isti arasına yağ. Pendir, özü də bir iyili pendir olsun, motal pendir olsun. Qoyursan onun arasına, qəşən şirin çay hazırlayırsın. İnsanı səhər sübh tezdən heç nə oyada bilməz yerindən, amma o təndir çörəyinin iyidir ki, oyada bilər. Sən özü də diqqət yetirmirsən, təndir çörəyinin bölgələrə görə tamı da dəyişir. Hə. Məyən qədər ununda tərkibində çox şey asılır. Ondan da bir də var, elə təndir çörəyi mən dadmışam ki, Gəncə təndir çörəyi. Duzundan onu yemək olmur. O qədər duzlu hazırlayırlar onu. Bir-birə soslu, bəlkə elə deyil. Bəlkə də. Digər bölgələrin də təndir çörəkləri var. Təndir çörəyi, yağ, qaymaq, dediyin ki, motov pendiri. Bəbə, şirin çağır. Hələ onu bala da batırırsan. Vurursan cana. Başlayırsan səhər çıxmaq. Dostlar, yeri gəlmişkən, təndir çörəyi. Azərbaycanın məhsulu kimi artıq UNESCO-nun qeyri-maddi mədəni irs siyasının reprezentativ siyasına daxil olub. Bu artıq Azərbaycan məhsulu kimi 24-cü məhsuldur. Biz bu münasibətlə, demək olar ki, bilmirəm, təbrik düşür bizə. Təndirçiləri təbrik edir. Alqış düşür bizə. Xüsusilə. Xüsusilə, bəli. Əslində, hər şeyə gəlməsi də, biz ləzzətlə onu yeyirik, amma bəli, çətindir, əziyyətlidir. Amma bu əziyyətin öhdəsindən gələn çox yüksək peşəkarlıqla gələn xanımlar var. Bəli, xüsusilə xanımlar. Əhsən sizə, bu haqda da sujetimiz var. Azərbaycanın qədim el sənətidir çörək pişirmə.
Min illər boyu nəsildən nəsilə keçərək, yaxın şərq, Orta Asiya və Qafqaz xalqları arasında geniş yayılmışdı. Çörək pişirmədə əsas vasitə olan təndirin tarixi isə Neolit dövründən, oturaq həyatın mövcud olduğu vaxtdan başlayır. Təndir çörək pişirilmənin təkamül bir, yeni bir keçidi idi. Qida hazırlayan bir mexanizm olmasından əlavə, onun bir eyni zamanda müqəddəs bir inans yerinə çevrilib. Yəni, od təndirin aparıcı, mərkəzi elementidir. Odda pişirilən çörəyin tamının, onun keyfiyyətinin yüksək olması, bir maddi varlıq olmasından əlavə, eyni zamanda təndirin mərkəzində olan odun bir sakral bir mahiyyət daşıması bir faktı da var. Təndir çörəyi evimin dirəyi deyib əcdadlarımız. Məhz bu nemət UNESCO-nun qeyri-maddi mədəni irsinin qorunması üzrə Hökumətlərarası Komitəsinin 19-cu sessiyasında Azərbaycanda təndir sənətkarlığı və çörək pişirmə adlı milli nominasiyası faylının UNESCO-nun qeyri-maddi mədəni irs üzrə siyasına daxil edilməsi qərarı alınıb. Dünyanın mədəni xalqları, inkişaf etmiş xalqları öz əcdad ənənəsinin, qədim ənənəsinin yaşatması ilə tanınırlar. Yəni, bu eyni zamanda bir təkcə bir qidalanma, bir mənbəyi deyildi. Təndir eyni zamanda bizim bir mənəvi bir tapınma yerimiz idi. Bu ənənə yaşadılmalıdır, bu ənənə qorunmalıdır. Bunun qorunması çox vacibdir, gələcəyə ötürülməsi çox vacibdir. Çünki öz qədimliyini qoruyan xalq öz gələcəyini təmin etmiş olur. Onu da qeyd edək ki, Azərbaycanda təndir sənətkarlığı və çörək pişirmə adlı nominasiyadan sonra UNESCO-nun qeyri-maddi mədəni irs üzrə siyasında yer alan elementlərimizin sayı 24-ə çatıb. Könül Rəhim Mirzə Abbasov, Səhər Çağ. Bəli, tamam. Etibar Əsədli, ölkəmizdən kənarda xüsusilə də Parisdə, bax belə çılğınlığı ilə seçilən konsert proqramlarında, sosial şəbəkədə də çox aktivdir. Ən əsası odur ki, Azərbaycanı və musiqisini o qədər çox sevir. Hətta bizdə yadıma gəlir uzun illər bundan qabaq Səhər proqramında da qonaq olmuşdu. Çox sevirəm onun ifalarını və biz davam edək. Bəli, davam edirik. O vaxtı bir sorğu var idi. Hətta böyüklər də artıq bu sorğuya keçmir işdilər. Hansı sorğu? Ronaldo yoxsa Messi? Hə, heç unuda bilmirəm o sorğunu. Belə səbəbsiz sadəcə soruşurdu. Yaşından asılı olmaraq özü sorğu keçirirdilər. Ronaldo yoxsa Messi? Sən hansı? Əslində, vaxtıykən Messi, vaxtıykən. Vaxtıykən, indi yox. Yəni, onun çox belə qərbdə olan kariyerasının ən belə predistal vaxtları idi. Onda Messini, hə, onun çox bəyənirdim. Bir xarizmatik olaraq bəyənirdim. Əslində, bir futbolçu kimi yox. Sadəcə onu bir, bilmirəm, qarşı tərəfin nümayəndəsi kimi. Əslində, bir məqamda var. Biraz popülarlıq da sevdirir. Ola bilər, hə. Təsir edir. Psixoloji ilə bir sadəcə ki, bizə təsir edir ki, bu ulduzdur və biz bunu sevməliyik. Bəli. Messi sevərlər. Gözünüz aydın olsun. Messi Bakıya gəlir. Bəli, Bakıya gəlir. Dünya futbolunun əfsanəsi. Artıq Bakıdadır. Artıq Lionel Messi Bakıdadır. Biz onu gözləyirdik, sən demə çatıb ya, artıq Bakıdadır. Və Amerikanın Inter Miami klubunun futbolçuları Lionel Messi, Luis Suarez, Sergio Busquets və Honda Alba dekabrın 11-də Bakı Kristal zalında baş tutacaq. Yəni, bax, bugün artıq görüşdə iştirak edəcəklər və pərəstişkarlar dünya çempionunu 8 dəfə qızıl top mükafatı qazanan Argentinalı super ulduzla və komanda yoldaşlarını görmək imkanı qazanacaq. Eyni zamanda iştirakçılar futbol ulduzları ilə birlikdə maraqlı, unudulmaz anlar yaşayacaq. Messi'nin futbol həyatını və mübarizəsini əks etdirən filmi izləyə biləcəklər. Filmdə izləyicilərə futbol ulduzunun həyatı və kariyerası ilə bağlı unikal anlar təqdim olunacaq. Tədbiri xüsusi musiqi atmosferi müşahidə edəcək. Bakı Kristal Zalının səhnəsində dünya şöhrətli bəstəkar Müğənniyə Vili Oliam və məşhur Morandi qrupu çıxış edəcək. Tədbir yalnız futbol süvərlər üçün deyil, həm də musiqi və mədəniyyət həvəskarları üçün də unudulmaz anlar vəd edir. Biletlərin satışından əldə olunan vəsait isə xeyriyyə məqsədi ilə istifadə olunacaq. Thank you.
Düşünürəm ki, bir neçə il bundan öncə gəlsəydi indi, hava limanında izdihamın əlinə tərpənmək olmasın. Mən də orada olacaqdım bir neçə il bundan öncə gəlsəydi. Birdən efir vaxtına düşdü. Hə, bax, o da əslində, əgər onun gəlişini nəzərə alsaq, bəlkə də axşam gecə saatlarında səhərə yaxın gəlib. Hə, nə olar, bir hava limanından sonra birbaşa bura gələrdim də, efirə gələrdim. Ya da canlı bağlantı. Yəni, futbol özü də ulduz olmaq, futbolda ulduz olmaq yəqin ki, bu sıradan bir peşə deyil, sənət deyil. Düşünürəm ki, Messi-dən sonra gələn, əgər futbolda əfsaniyə dönəcək şəxslər olacaqsa, bu da əslində qazancdır. Əlbəttə, davam edirik dostlar. 11 dekabr tarixinə nəzər salacaq. Bugün dağlar günüdür. Bəli. Ekosistemdə fərqlənən dağlar xüsusilə də BMT-nin baş assambleyasının təşəbbüsünə əsasən 2003-cü ildən başlayaraq hər il qeyd olunur və dağlar gününün keçirilməsində də məqsəd də dağ sisteminin qlobal miqyaslı əhəmiyyətini cəmiyyət qarşısında qaldırmaqdır. Dağlar dünya şirin suyunun əksəriyyətinin mənbəyi, unikal biomüxtəlifliyə və zəngin mədəni irsə ev sahibi eləyən, istirahət və turizm üçün məşhur məkan kimi qlobal əhəmiyyət kəsb eləyən kövrək ekosistemlərdir. Zəngin təbiətə malik Azərbaycan ərazisində 80-ə yaxın dağ var. Ölkə ərazisinin 60%-ə qədərini dağlıq ərazi tutur. Bazar düzü zirvəsi isə hündürlüyü 4466 metr təşkil edən Bazar düzü Azərbaycanın ən hündür nöqtəsidir. Həmişə əlvan çiçəklərlə əhatələndirin ki, onları gördüyünüz zaman qəlbiniz gülümsəsin. Çiçəklərin açdığı yerlərdə ümidlər də canlanar. Green Garden-dən bu yağışlı havada hər birinizi xoş gördük. Bizə yaxın əyləşin. Bugün çox maraqlı qonağım var. Onun adı Frikanda Navajo-dur. Çiçək kimilər fəsiləsinə aid olan Frikanda Navajo həmişə yaşıl kol bitkisidir. Cənub-qərbi Avropadan cənub-şərqi Asiyaya qədər olan geniş ərazilər onun ana vətəni hesab olunur. Bitkinin adı Yunan mənşəlidir.
Belə ki, pir sözü alov, akantos isə tikan mənasını verir. Xoş görüntüsünə görə isə bu bitki həm qapalı məkanlarda, dibçəklərdə əkilir, həm də bağlarda və parklarda geniş istifadə olunur. Həmişə yaşıl yarpaqları parlaq tünd yaşıl rəngdə olub, uzun elipsvari quruluşa malikdir. Uzunluğu 5-6 cm, eni isə 8-10 mm olan yarpaqları yeni formalaşdığı zaman xəfif tikçilərlə örtülü olur. Pirikanta Navajo tikanları olan bitkidir. Yarpaqları arasında gizlənən bu tikanların uzunluğu isə 5 cm çatır. Elə sahib olduğu bu tikanlara görə də ondan hasar kimi çox geniş istifadə edilir. Yayın əvvəllərində bitkinin üzərində salxım şəklində bəyaz çiçəklər görmək mümkündür. Diametri 1 cm olan bu çiçəklər 5 ləçəkdən ibarət olub, hər ləçəyində ölçüsü 6-8 mm-dir. Çox ətirli olduğundan hər zaman kəpənəkləri və arıları özlərinə cəlb edir. Payız gəldiyi zaman isə bitkinin üzərində salxım şəklində narıncı, qırmızı rəngli meyvələri yaranır. Görüntüsünə görə tez-tez üzüm salxımına bənzədilən bu meyvələrin diametri 6-8 mm ölçüsündədir və bütün qış boyu müşahidə eləmək mümkündür. Saçaqlı kök sisteminə sahib olan Pirikanta Navajo 10-20 il müddətində 2 metr hündürlüyə 3 metr enə çatır. Günəşli və qismən kölgəli ərazilərdə yaxşı inkişaf eləyir. Əkini üçün 6-7 pH dərəcəli torpaqlar ideal olan bu bitki 25 dərəcəyə qədər soyuğa dözümlüdür. Bu bitki üçün budama olduqca önəmlidir. Belə ki, yaz aylarında zədələnmiş və üzərində köhnə meyvələr yerləşən budaqları mütləq şəkildə kəsmək lazımdır. Bu proses bitkinin daha yaxşı inkişaf eləməsinə yardımcı olacaq. Dekorativ hasar məqsədi ilə istifadə edildiyi zaman yay mövsümündə də istənilən formaya salmaq mümkündür. Bitki susuzluğa olduqca dözümlüdür. Quraqlıq zamanı gövdə və yarpaqları çox da zədələnmir. Sulama tezliyi isə torpağın nəmliliyi səviyyəsi yoxlanılaraq həyata keçirilir. Çalışın ki, tez-tez sulamayasınız. Çünki bitkinin kök sistemi zədələnib çürüyə bilər. Çoxaldılan zaman çilikdən istifadə olunur. Bunun üçün isə ən ideal vaxt yaz və payız aylarıdır. Kəsilən çiliklər humusla zəngin torpağa əkilir. Bu zaman mütəmadi sulamaq lazımdır ki, bitkinin kök sistemi daha yaxşı inkişaf eləsin. Belə, bugünkü qonağımız da Pirikanta Navajo-ydu. Hələlik! Mənə maraqlıdır ki, niyə razı olmayıb? Ekranlaşdırılmasın. Hmm. Əslində, bir səbəb var, düşünürəm ki, onu. Çünki hər hansı bir əsər roman ekranlaşanda kitaba tələbat azalır. Amma bir şey də mən qeyd edim də, bu əsər dünyanın 37 dilinə tərcümə olunur. Bilirim. Yəni, elə bir az da sayda dildə tərcümə olunması onun heç də populyarlığının aşağı düşməsinə imkan yaratmır. Əksinə, onu daha da uzun ömürlü edəcək. Biz necə? Bax, misal üçün, bu əsəri oxumayanların yanında bir nəfər deyir, artıq onda maraq doğurur, açır serialı baxır. Ekran, yəni filmə baxır, misal üçün. Artıq kitab oxumaq biraz rahat vaxt tələb elədiyinə görə... Zaman dövran dəyişib. Sən 2014-cü illə əgər indi 24-cü ilə müqayisə edirsənsə, onlayn platformada filmi və yaxud hər hansı bir əsəri izləmək daha aktualdır. Nəinki onu, vaxtını, saatını. Heç vaxt tapırıq ki, qayğılarımızla məşğul olaq. Əlavə bir kitab. Düzdür, kitab sevərlər onsuz da mütaliə ilə məşğul olurlar. Amma düşünürəm, onun çevirəsi, auditoriyası daha geniş olacaq. Kitab oxumağın bilirsən bir faydasının nədən ibarətdir. İnsanı stresdən çıxarır. O sözsüz. Amma düşünürük ki, elə tənhalığın 100 ili serialının, məhz serial dizi sevənlər, film sevənlər, izləyicilər o filmi oxuduqlarından oxumayanlar varsa onu daha gözəl formada sevəcəklər. Oxuyanlar varsa daha böyük bir zövqlə izləyəcəklər. Bəli, davam edirik əziz dostlar. Bu dəfə növbəti sujetimiz elə depresiyanı boşuna hallandırmadın. Depresiyadan olacaq. Biraz havanın dəyişkənliyindən, ruh aləminin belə deyək, oynaq olan insanlar, tez təsir eləyən insanlar var ki, yəni hava yağışlı olan kimi, biraz qarlı çovulma olan kimi müəyyən bir ruh düşkünlüyü yaşayırlar. Əslində depresiya biraz tibbi termin olduğundan onu ruh yüksəkliyi, ruhun yüksəkliyinin aşağı düşməsi ilə qarışdırırlar. Depresiya bir qədər ağır
formadır, insanın yaşadığı. Amma biz bunu hava ilə, hava depressiyasına bağlayırıq. Düşünürük ki, əgər bizim əhvalımız yoxdursa, demək biz depressiyadayıq, artıq depressiya düşmüşük. Ona görə, əziz dostlar, havanın necə olmasına nasıl olmayaraq, əhval-ruhiyyənizi yüksək tutun. Odur ki, yaxınlarda bir o qədər də günəşdə hava gözləməyin, əgər günəşdən enerji gözləyirsinizsə. Çünki yağışlı günlər bitir, qarlı günlər başlayır. Hətta hərarətin düşəcəyi də gözlənir. Bəli, bu günlərdə necə çıxacaqsınız bu havanın tez təsir eləyən melatonin deyilər. Səhər çağıya baxmaqla, səhər çağıya köklənin, bizimlə bərabər olun. Biz də çalışacaq ki, o depressiyaya düşməyə qoymayaq sizi, izləyin bizi, bizimlə qalın. Ruh halımızın dəyişdiyi, əhvalımızın təlx olduğu fəsildir payız. Səbəb isə birdir. Təbiətdə baş verən dəyişiklik, günəş işığının azalması, havaların soyunması, qəmgin ovqat yaradaraq əhval ruhiyyənin aşağı düşməsinə səbəb olur. İlin bu fəsli bəzilər üçün depressiya, tənhalıq və həvəsin azalması kimi hisslər gətirir. Payız depressiyası həmin hisslərin təsiri nəticəsində yaranır. İnsan müəyyən hadisələrdən sonra içinə qapanır və bir müddətdən sonra bu depressiyaya səbəb olur. Bu hal payız fəslinə nisbətən qış fəslində daha çox özünü göstərir. Havanın tez-tez dəyişməsi bəzi insanların iş fəaliyyətinə də mənfi təsir göstərir. Depressiya hər keçən gün artır və araşdırmalara görə erkən ölüm səbəbləri arasında 4-cü sırada dayanır. Bu fərdə görə də dəyişə bilir. Məsələn, depressiyanın cəmiyyətdə görülmə sıxlığı kişilərdə 10%, qadınlarda isə 20%-dir. Qadınlar hər məsələyə daha həssas, emosional, duyğusal zəkadan yanaşdıqlarına görə kişilərlə müqayisədə daha tez və daha çox depressiyaya düşürlər. Əslində, gəlib keçici və müalicəsi mümkün narahatlıq olmasına baxmayaraq, bunu yaşayanların təxminən 1/3-2 probleminin fərqində olmadığı kədərli bir gerçəkdir. Bəzən depressiyanı görünüşdən də müəyyən etmək olur. İnsan müəyyən aktiv həyatla məşğul olarkən birdən-birə psixoloji vəziyyəti dəyişə bilir və özünə qapanır. Əhval ruhiyyəsi pozulmağa doğru gedir. Xarici görünüş demişkən, depressiyada olan insanın qaşları 3 bucaq şəkil alır və hər zaman çatılmış vəziyyətdə olur. Depressiyadan qurtulmaqla bağlı İsveçrənin Sürx Universiteti maraqlı araşdırma aparıb. Araşdırmaya görə, su səsi depressiyada olan insana müsbət təsir göstərir. Musiqidən daha yaxşı vasitə kimi gərginliyi azaldır. Payız depressiyasından qurtulmağın ən optimal yolu idmanla məşğul olmaqdır. Çünki bu, insanın əhval ruhiyyəsinə müsbət təsir göstərir. İnsan mənəvi cəhddən həmişə özündə müsbət əhval ruhiyyə yaradarsa, əlbəttə ki, o depressiv hadisələrdən uzaq düşə bilər. Burada özü-özünə müsbət motivasiya vermək çox önəmlidir. Ümumiyyətlə, payız fəsli depressiyasından uzaq olmaq üçün enerjimizi artırmaq çox əhəmiyyətlidir. Bunu nizamlı idman məşqləri edərək, sağlam bəslənərək, doğru düzgün yuxu alaraq, ətrafımıza və dostlarımıza vaxt ayıraraq, iş yerində qısa fasilələr verərək və pozitiv fəaliyyəti planlayaraq təmin etmək mümkündür. Könül Rəhim Aydın Ənvəroğlu, Səhər Çağı. Davam edirik dostlar. Məlumatlarımız sırasında bir maraqlı məlumatı diqqətinizə çatdırmaq istəyirik. Xüsusilə Mahmud Qaşqarinin şah əsəri hesab olunan Divani Lüğəti Türk 950 illik münasibəti ilə UNESCO çərçivəsində qeyd olunacaq və Parisdə dekabrın 13-də məhz UNESCO-nun mənzil qərargahında dünyanın leksikografiyada xəritələnməsi, Divani Lüğəti Türkün məhz 950 illik il dönümü ilə bağlı mövzuda beynəlxalq konfrans keçiriləcək. Mahmud Qaşqarinin Türk dünyasının ən qiymətli kitablarından biri olan məşhur Divani Lüğəti Türkün 950 illiyi UNESCO çərçivəsində təmtiraqlı qeyd olunacaq. Türk dillərinin ilk ensiklopedik lüğəti olan deməli Divani Lüğəti Türk UNESCO-nun 2024-25-ci illərdə qeyd olunacaq yubileylər siyasına daxil edilib. İstanbul Millət kitabxanasında qorunan və yeganə nüsxənin son səhifəsində qeyd edilən məlumatlara əsasən Mahmud Qaşqari bu şah əsəri 1072-ci ildə yazmağa başlayıb və 1074-cü ildə tamamlayıb. Və
Vətənpərvərlik mövzusu teatr repertuarında tamaşalarımızla bərabər davam edir. Belə bir tamaşalardan biri Yalquzaq səhnələşdirilir. Kukla Dövlət Dram Teatrının tamaşası olacaq və teatrın uşaqlara tarixi irsimizə, soy kökümüzə və milli mənəvi dəyərlərimizə bağlı ruhda formalaşdırmaq missiyasının davamı olan bu marifləndirici tamaşa Yalquzaq adlanır və yazıcı dramaturq Məhbubə Hüseynovanın Yalquzaq və Simur quşunun nağılı hekayəsi əsasında hazırlanan bir hissəli uşaq tamaşasının səhnələşdirilməsi və quruluş rejissoru isə Ana xanım Abdullayevadır. Quruluşçu rəssamı İqbal Əliyev, bəstəkar, əməkdar artist Vüqar Cəmalzadədir. Modern üslubda hazırlanan tamaşanın səhnə tərtibatında qum üzərində təsvirlər ön plana çıxacaq. Beləcə, parket kuklalar, deməli, biri canlı plan olmaqla və iri monitor vasitəsilə qum üzərində rəsimlərin sintezindən vizual həllə nail olunub. Sənə çox maraqlı gəldi mənə, kukla teatrı düşünəndə ki, adam insan xəyalına gəlir ki, ancaq körpələr üçün də, amma elə deyil. Doğrudan da böyüklər üçün də kifayət qədər tamaşalar var, amma çox maraqlıdır. Məncə, bu tamaşanı da izləməyə deyir. Hətta kuklaların təqdimatında olsa da belə maraqlıdır və yaşından asılı olmayaraq tamaşaçıya çevrilir həmin insanlar. Biz davam edirik və xüsusilə də bugün, dekabrın 11-də fərqli hadisələr, bu dövrə təsadüf edən bəzi şəxsiyyətlərin anım və xatirə günləri var ki, hətta bəzi kəşflər var ki, dünyaya məhz dekabrın 11-də təqdim olunur. İndi isə təqvimdə bir gün rubrikası gələcək. Görək, 11 dekabr tarixi nələrlə yadda qalır? O, müsəlman dünyasının ədəbiyyat sahəsində ilk Nobel mükafatı laureatıdır. Söhbət 11 dekabrda dünyaya gələn yazıcı Nəcib Məhfuzdan gedir. Nəcib Məhfuz 17 yaşından ədəbiyyatla məşğul olmağa başlayıb. 75 ili ədəbi yaradıcılıq yolu olan yazıcı 34 romanın, 350-yə yaxın qısa hekayənin, 15 film senarisinin və 5 dram əsərinin müəllifidir. Məşhur Argentina müğənnisi, aktyor, tango rəqqası Carlos Gardel tarixin bugün andan olub. Onun şərəfinə 11 dekabr bir sıra ölkələrdə beynəlxalq tango günü kimi qeyd olunur. O, Azərbaycan ədəbiyyatının klasiklərindən biri hesab edilir. Leyli və Məcun operasının premierasında ilk dirijor olub. Söhbət tarixin bugünü xatırlanan əməkdar incəsənət xadimi ədəbiyyatşünas Əbdürrəhim bəy Haqverdiyevdən gedir. Yiyəsən qazisini, görəsən ləzzətini, dramını və dağılan tifak faciəsini yazıb. Bəxsiz cavan və pərucadu faciələrini yazmaqla milli dramaturgiyanı ideya və poetik sənətkarlıq baxımından daha da zənginləşdirib. Ədib Şekspirin Hamlet, Şidlerin Qaçaqlar, Volterin Sultan Osman, Andersonun Bülbül, Şahın Təzə Libas əsərlərini də tərcüm edib. Əsərləri dövlət varidatı elan edilən müəlliflərdən biridir. Müxtəlif nəsilləri təmsil edən Azərbaycan incəsənət nümayəndələri və onların son 60 ildə yaratdığı seçilmiş sənət əsərləri. Səttər Bəhlulzadə, Tahir Salahov, Toğrul Nərimanbəyov, Rasim Babayev, Vəcəhə Səmədova, Maral Rəhmanzadə, Ömər Eldarov və digər görkəmli sənətkar və gənc istedadları bir yerdə toplayan unikal incəsənət kitabı təqdim olundu. Milli Xəzinə Azərbaycan Təsviri İncəsənəti kitabının təqdimat mərasimi Milli İncəsənət Muzeyində keçirildi. Layihə Azərbaycanın zəngin mədəni irsinin təbliğində, dünya ictimaiyyətinə çatdırılması istiqamətində atılan addım kimi yüksək qiymətləndirildi. Azərbaycan Rəsm Qaleriyasında mövcud olan Azərbaycan incəsənətində, təsvir incəsənətində adını qızıl hərflərlə yazdırmış böyük sənətkarların əsərləri ilə bərabər gənc istedadların da əsərlərini bir araya gətirən bir topludur. Kitabla bərabər eyni zamanda web səhifədə təqdim olunub. Sənət nümunələri Azərbaycan Dövlət Rəsm Qaleriyasında sərgilənən rəngkarlıq, heykəltaraşlıq, qrafika, tətbiqi sənət və teatr dekorasiya sənətini əhatə edən 12 min əsərlik yaradıcılıq kolleksiyasından seçilib. Bu kitab 440 əsərdən ibarətdir, 222 müəllifin əsəri bura daxil olunubdur və bu kitab hesab edirəm ki, Azərbaycan incəsənətinin son 100 ildə
nailiyyətlərini özündə ümumi şəkildə əks etdirən bir kitabdır. İstər dizayn baxımından, istər tərtibat baxımından, istər mətnlərin yazılması baxımından bu kitab son dövrlərdə gördüyümüz ən maraqlı bir kitab kimi ortaya çıxır. Və bu ideyanın ətrafında biz 4-5 ildə artıq çalışırıq. Kitab albom Azərbaycan, İngiliz və Rus dillərində olmaqla 3 dildə təqdim edilib. Türk dünyasından olan gənclərin iştirakı ilə keçirilən müsabiqə rəngarəng tablolar, eləcə də vətənpərvərlik ruhunda yazılan inşalarla yadda qaldı. Şərqin böyük mütəfəkkiri və şairi Məhdumqulu Fərağinin anadan olmasının 300 illiyinə həsr edilən layihə gənc istedadların üzə çıxarılmasına böyük töhfə oldu. Ölkə üzrə müsabiqə elan olunur Türk soy tərəfindən və Azərbaycandan seçilmiş komissiyalar tərəfindən təqdim olunan əsərlər ekspert komissiyası tərəfindən baxılır və 30 seçilmiş əsər birbaşa göndərilir Türk soya və Türk soy tərəfindən həmin 30 əsərin içərisindən 3 nəfər qalib müəyyənləşdirilir. Mədəniyyət Nazirliyinin dəstəyi ilə həyata keçirilən layihənin bu dəfəki mükafatlandırma mərasimi Vaqif Mustafazadə adına 2 nömrəli Uşaq İncəsənət Məktəbində təşkil olundu. Tədbirdə çıxış edənlər gənclərə xüsusi diqqət yetirildiyini vurğuladılar. Daha sonra gecə bədii hissə ilə davam etdi. Gənc musiqiçilərin çıxışları tədbirə xüsusi rəng qatdı. Türk soya üzv olan ölkələrin məktəblilərin arasında keçirilən rəsim və inşa müsabiqələrinin qaliblərinin mükafatlandırılma mərasimi də keçirildi. Qaliblərə xüsusi diplom və qiymətli hədiyyələr təqdim olundu. Bu qatılığım ilk müsabiqə deyildi. Bundan əvvəl 2023-cü ildə Ulu Öndər Heydər Əliyev 100 illiyi ilə əlaqədar keçirilmiş festivalda da iştirak etmişdim və birinci yerə layiq görüldüm. Qərara gəldim ki, 2024-cü ildə də beynəlxalq müsabiqələrə iştirak edim. İlk qatıldığım beynəlxalq müsabiqə müsabiqə oldu. İlk qatıldığım beynəlxalq müsabiqədən də birinciliklə çıxmaq həqiqətən də qürur verici bir hissdir. Mənə may ayında bu inşa müsabiqəsi ilə bağlı məlumat gəldi məktəbdən. Təbii ki, də bu mənim üçün sevindirici bir hal oldu. Çünki özümün də yazıya qarşı həvəsim olduğu üçün bu inşa müsabiqəsinə qoşulmaq mənim üçün stimul verici bir şey oldu. Və uzun bir müddət çəksə də cavablar gəldikdə həqiqətən çox sevindim. Beləliklə, Türk dünyası və Türkmənistan gənc rəssamların gözü ilə adlı rəsim və inşa müsabiqəsi uğurla yekunlaşdı. Bu cür layihələr gənclərin milli mədəni dəyərlərimizə bağlılığını artırmağına yanaşı, Türk dünyasının birliyinə xidmət edən mühüm təşəbbüslərdən hesab olunmalıdır. Devam edirik səhər çağında. Nəzərə alsaq ki, bu il
Azərbaycan teatrının yaranmasının 120 illik yubileyi tədbirləri çərçivəsində bir çox layihələr, bölgə teatrlarının məhz Bakı premyerası, qastrol səfərləri nəzərdə tutulur və bütün bunlar məhsuldar olaraq Azərbaycan teatrlarında özünü ifadə edir, yanılmarıq. Və elə bir çox teatrlarımız var ki, ölkədən kənarda fəaliyyət göstərən məhz Azərbaycana bağlı olan teatr kollektivləri, truppaları, onlar hər zaman repertuar, mövzu baxımından fərqli olur və yenilikçi kimi Azərbaycan teatrına yeni impretasiya qatmağa çalışırlar. Belə bir teatr truppalarından biri çox maraqlı bir təqdimatla yeni bir tamaşa ərsəyə gətiriblər və nəzərə alsaq ki, paytaxtdan əlavə bir neçə bölgələrimizdə də səfərdə olublar, qastrol səfərlərində. Düşünürəm ki, söhbəti dinləmək sizin də marağınıza olacaq və cəlb edəcək. Azərbaycan Dövlət Dram Teatrının kollektivindən söhbət gedir. Hal-hazırda ölkəmizdə səfərdədir deməyə dilim də gəlmir. Çünki öz həmvətənlərimizdir. Xoş gördük hər birinizi. Sabahınız xeyir olsun. Qonaqlarımız Azərbaycan Dövlət Dram Teatrının direktoru, Dağıstanın əməkdar mədəniyyət işçisi Firdovsi Əskərov, teatrın baş rejissoru Azərbaycanın əməkdar artisti Sərvər Əliyev, aktyorlar Mirzağa Cumcum, Osman Mihrabov. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Xoş gördük, sabahınız xeyir olsun. Uğru tamaşası yeni səhnələşdirilmiş tamaşadır və Bakıda sonra Mingəçevir və Lənkəranda premyerası baş tutdu və çox təşəkkür edirik ki, birbaşa Lənkərandan elə dəvət alan Səhər-səhər, isti-isti qonaqlarımız elə birbaşa səhər çağına gəliblər. Təəssüratları da isti. Buyurun. Firdovsi mənim. Biz 8 il Bakıda yox idik, gəlməmişdik. Çox şadır ki, bu illəri gəldik Bakıya, Bakıda çıxışlədik Oğru tamaşasından. Bizi tamaşaçılarımız çox razı qaldı. Niyacıdını gəldik, göstərdik tamaşamızı Oğru tamaşasını. Oradan gittik Mingəçevirə, Mingəçevirdən də gittik Lənkərana. Lənkərandan gəlmiş və bugün sizi efirimizə. İnanıram ki, Allah qoysa inşallah gələcəkdə gələcək Azərbaycanla. Başlayacaq Bakıdan başqa tamaşalarına gələndə İnanıram ki, 1-2-3 tamaşa gətirəcək. Gözləntilər yəqin ki, özünü doğruldub. Necə gözləyirdinizsə, yəni o anışlaq, tamaşaçı reaksiyaları, alqışlar, yəqin ki, hər biri elə tamaşadan kadrlarda nümayiş olunur, tamaşaçılarımız izləyirlər. Və bizə çox maraqlıdır, niyə Oğru və Oğru deyərək nəyə ehtibad edir özündə tamaşa? İstərdik, bu barədə də məlumat alaq. Üzr istəyirəm, əslində qalsa bunu qeyd eləmək istəyirəm ki, bu il, noyabr ayında Dərbənd teatrının 120 yaşı tamam oldu. Məqsəd Azərbaycanda çıxış etməklə bizim teatrımızın 120 illiyini qeyd eləməkdir. Bu baxışdan ilk öncə Mədəniyyət Nazirliyimizə, Teatr Xadimlər İttifaqına dərin təşəkkürümüzü bildiririk. Yubileyimizi qeyd etdilər və getdiyimiz teatrlarda da bu məsələ qırmızı xəttlə qeyd olundu. Niyə Oğru? Əslində qalsa oyun içərisində bir oyundur. Bu piyes çoxdandır mənim beynimdə idi, həm də çox komik və sarkazm üzərində qurulmuş əsərdir. Bakıya gəldiyimiz üçün, həm də yubileyimiz olduğu üçün məhz Oğrunu gətirdik. Firdovsi müəllimin qeyd elədiyi kimi biz Dərbənd teatrı olaraq 8 ildir ki, Bakı şəhərində tamaşaçıların qarşısına çıxmırdıq. Bir növ biz bir oğru ilə bu oğurluq edib biz tilsimi də sındırdıq. Həm də bu komediya Dərbənd tamaşaçıları qarşısından çox güclü qarşılandı, çox təntənəli qarşılandı və istədik ki, yubileyimizi bir komediyanın sujet xətti nədən ibarətdir? Sujet xətti sadəcə bir oğurlu ticarət mərkəzinə oğurluğa girir, oğurluq eləmək istəyir, sonra görür ki, burada bir nəfər var, direktor buradadır, məlum olur, o da elə bilir ki, bu oğrudur. Sonra məlum olanda ki, bu direktordur. Cənab direktor da çox sevinir ki, göydən düşmə əlinə imkan düşdü. Niyə? Çünki ticarət mərkəzindən 1 milyona yaxın, hətta 2 milyona yaxın pul oğurluyubdur. Onun boynuna qoymaq üçün əlinə nə keçir, hər şey ona hədiyə verir ki, götür, apar. Sonra məlum olur ki, oğru başa düşür ki, sən bu qədər məhsulları mənə niyə verirsən, hətta pul da verirsən mənə. Məqsəd nədir? Deyir, bilirsən də var, qardaş, mənim borcum var.
İstəyirəm bunları sən aparasan, mən səhər məlumat verim ki, oğru girib, gecə buranı oğurlayıb, həmin o 2 milyonu o aparırdı. Amma axırda biz tamaşanı oyun üzərində oyun qurduğum üçün tamaşaçı hətta özü də bilmədən bu tamaşada oyuncuya çevrilir. Aha. Polis çağırılır. Tamaşada interaktiv adlandırma olar. Bəli, bəli, bəli. Və tamaşaçıya müraciət olunur ki, salonda, bəlkə siz deyəsiniz burada nə baş verib. Aha, tamaşa ilə axıra gedib bitmir. Hiç maraqlı fikirlər söyləyən olur. Bəli. Tamaşaçılar. Bəli, bəli, bəli. Məsələn, bir tamaşaçımız bizə yazdı ki, mən oyunun axırına qədər həsrətlə gözləyirdim, bunun axırı necə bitdi, siz niyə belə bitirdiniz? Çünki aktyorlar artıq o üstü açılmaq üzrə olanda tamaşaçıya deyir ki, bilirsiniz, biz artıq yorulduq oynamaqdan, biz qutarırıq. Bu hamı mat qalır. Qoy özləri düşünsün, oğru, kiçik oğurluqla məşğul olanlardırmı? Yoxsa böyük oğurluqla məşğul olanlar. Mesaj əslində çox böyükdür. Bəs, əlbəttə. Mənaltı çox böyük. Əslində, qalsam, Miroslav Mitrović serb yazıcısı da bunu bir gülüşlə edibdir. Hətta bu əsəri inanırım sizə çevirib böyük bir dramatik əsər deyiləmək olar. Çox böyük mesajlar var burada tamaşaçılar. Əslində, satira janrı kimi. Əslində, elə olur da, bizim cəmiyyətdə sözün düzünü yarı zarafat, yarı ciddi demək lazımdır. Biz de ondan istifadə eləmişik. Gözəl. Aktyorlarımız... Buyurun, sizdən eşitmək istəyirik. İfa etdiyiniz rollar? Rol tamamilə o rolü çox xoşuma gəlir. Bu mikrofonu da bunu Oğru rolü demək olar ki, çox xoşuma gəldi. Düşünürdüm ki, çox gözəl alınacaq və çox gözəl tamaşaçılar da onu qarşılayacaq. Və elə də oldu, Gastrol çox heyecanlıydım, çünki mən Dağıstanda da olmuş azərbaycanlıyım, biraz dilim, yəni ləhçəm var biraz, ona görə biraz narahat olurdum, ancaq boş yerə mənə elə gəlir ki. Narahat olmuşsunuz. Narahat oldum, çox gözəl qarşıladılar və tamaşaçıların alqışları bizim üçün hər şeydir, yəni ona görə də biz bura gəlmişik. Çox eminəm ki... Yenə gələcək, yenə gözəl tamaşalar gələcək. Bu ilk dəfə idi sizin səfərini? Yox, yox, bu ilk dəfə. 8 il bundan öncə olmuşsunuz? 8 il, yox, 3 il bundan öncə olmuşu qastrolda, ancaq Bakıda olmamışı. Ancaq Bakıda olmamışı. Hə, regionlarımızda olmuşsunuz. Bəli. Koronadan qabaq gəlmişdik. Bəli, malar tamaşası ilə gəlmişdik. Boyaçı. Bəli. O da çox gözəl tamaşaçı tərəfdən qarşılandı. Hər şey çox gözəl alındı. Dostlar, yeri gəlmişkən, tamaşa zalında bizim Peşəkar Azərbaycan Dövlət Dram Teatrının aktor tropasından da və digər teatr xadimlərindən də insanlar görürəm. Onların da maraqlı izləməsi, İlham Namik Kemal səhnədə olması, yəni Hacı İsmailov. Bu nə idi təqdimat? Xüsusi deyəsə, sizə diplom təqdim olundu. Bəli, bu teatrın 120 illiyini qeyd elədilər. Teatr Xadimləri İttifaqının rəhbəri Hacı Məlimə çox-çox təşəkkürümü bildirirəm. Və bizə plaket verdi, təbrik elədi, fəxri fərman verdi. Və həmin gün salonda bir çox xalq artistləri, əməkdar artistlər, dramaturqlar, hansı ki onların əsərlərini Dərbənd teatrında qoymuşuq. Onlar var idi, Dərbənd, burada Dərbəndin ictimai birliyi var, onlar var idi, çoxlu insanlar var idi, dəyərli insanlar var idi, elə buradan da istifadə edib, onlara da təşəkkürümü bildirirəm. Biz də təşəkkür. Onların ilk tamaşada iştirakı aktyorlara böyük bir yüksək enerji verdi, artıq ondan sonra biz keçdik. Mingəçevir teatrında tamaşamızı oynamağa, orada da yüksək səviyyədə qarşılandı. Müqayisədə hansı tamaşaçı zalı daha çox? Bəyəndiniz və sizə reaksiyalar daha dolğun idi. Lənkəran, Mingəçevir, yoxsa Bakı? Sonuncu Lənkəranda olan tamaşamız aktyorlarımıza daha çox xoş təsir bağışladı. Birinci tamaşa həyəcanlı idi, çünki Bakıda elə bir şedevr olan sənət adamların qarşısında çıxış edirdik. O həyəcan davam elədi Mingəçevirdə, amma Lənkəranda artıq tamam başqa cür oldu. Əsl istədikləri oldu, onu söyləmək istəyirlər. Bu, yəqin ki, Lənkəranın insanlarının isti münasibətindən irəli gəlir. Cənub zonasında olduğundan bir qədər o səmimiyyəti hiss etdiniz. Buyurun, sizi də işidək. Necə keçdi tamaşa? Gözləntiləriniz özünü doğrultdu mu? Buyurun. Tamaşa iki yaxşı keçib, maşallah. Dedim, super hər şey olub. Çox şadak. Bakıda olmuşdunuz, heç bölgələrimizdə olmuşsunuz da bu müddət ərzində. O 8 illik fasilədən son qabaq olmuşsunuz, yoxsa
8 il ərzində? Yəni kollektivdən əlavə olmusunuz, yoxsa kollektivlə bərabər? Kollektivlə. Bərabər olmuş şəkərim. Ondan əlavə. Heç mənim üçün maraqlıdır. Bakı, Mingəçevir, Lənkəran. Bax, bu teatrların, teatr truppalarından görüş, bir sənət fikir mübadiləsi, müəyyən, bax, bu proseslər baş verdimi, yoxsa... Fikirlər söylənilir bəzən, məsələ, tövsiyə xarakterli, bəli. Sizə onu söyləyim ki, əslində bizim regionlarda çıxışımız bizim daha çox xeyrimiz oldu. Məsələn, Mingəçevir teatrının direktoru bizim yaxın dostumuz, sənət dostumuz İntiqam Sultandır. Lənkəranın direktoru uzun müddət Dərbənd teatrında baş rejissor işləmiş, Respublikanın əməkdar arası Laləzər xanımdır. Və o kollektivlə biz axırıncı dəfə koronadan əvvəl görüşmüşdük, onun 8-ci ildə səhv eləmirəmiz. O qədər mehriban qarşılandıq ki, kollektiv qarşısının. Heç qoymurdular ki, bizim əməkdaşlarımız bir stolu bir yerə götürüb qoysunlar. Özləri hər şeyi edirdilər, özləri bizdən olurdular, hətta yeməkdə bizdən olurdular. Bir yerdə şəkil çəkdirmək, bir yerdə videolar çəkmək. O qədər xatirə ilə buradan gedir ki, kollektiv. Köhnə kollegalarla görüşmüsünüz. Əlbəttə, uzun müddət görüşmədiyimiz insanlarla görüşdük. Artıq o kollektivə yeni-yeni gənclər gəlib. Deməli, onlara bizim haqqımızda danışıblar. O gənclər də bizim yanımızdan çəkilmək istəmirdi. Yol üstü Ağdam teatrını görüşdük, teatrın direktörü ilə görüşdük. Çox gözəl oldu. Fikir verirsiniz mi xəritəmizə? Bəli. Bu tərəfə Mingəçevir, sonra Cənub bölgəsinə getirir. Sanki bir, necə deyim sizə, yeni dostlar qazandıq. Köhnə dostları gördük, üstündə yeni dostlar qazandıq. Dərbəndin özündə necə, tamaşalar necə qarşılanır? Yəni, maraqlıdır, tamaşaçıların özü necə aktivdirlər, teatrı sevirlər, gəlirlərmi? Deməli, Dərbənd xalqın hamı istəyirlər bizdən hər zaman komediya. Biz tragediya göstərəndə onlara çıxırlar, deyilər, Firdovsu müəllim. Tragediya göstərməyəndə bizdə komediya göstərəm. Biz başlayın, çünki... Yəni, sanki bir gündəlik qayğılardan uzaqlaşıb bir nəyəsə. İstəyirlər, hamı yaşayışımız ələ də tragediya qoyuq, bir komediya baxıq ona görə. Cəmaət xalqı gəlir bizi tamaşalara. O birinci. İkinci də bizi taza binamız çikilib. İnanıram ki, inşallah 2025-ci ildə bina açılar. İstifadə veriləcək. Biz orada qeyd edəcək, Allah xoş, 120 illik Azərbaycan teatr. Onda başqa bölgələrin teatr truppaları sizə gələcək. 100%. Dərbəndə gələcəklərmək. Ona görə cəmaat gözləyir ki, açıq, biz açıq, göstərik təzə tamaşalar. Oğrudan başqa repertuarda daha hansı tamaşalar? Çox tamaşalarımız var. Aralarında tragediyada var, komediya var. Klasik əsərlərini necə? Azərbaycan klasikası, Meyravoy klasikası. Dünya klasikası, hamısından var, Rus klasikası var. Çünki bizdə proqramda biz mütləq göstərik ki, hamı klasikalar. Ancaq Azərbaycan klasiki olmalıdır bizdə mütləq. Ona görə... Bəs tamaşalar hansı dildədir? Tamaşalar hamı gedir bizdə Azərbaycan dilində. 2 ildir, 3 ildir tamaşalar gedir bizdə sinxron periodla, Rus dilində. Neçin ki, qabaq baxasana tamaşalar gəliydi hamı Azərbaycanlılar. İndi artıq başqa xalqı nümayəndələri də. Başqa xalqı gəlir, gəlirlər Rus periodu qulağına. Navşın gəlir, tərcümə gedir Rus dilində. Biz tamaşamızı önəyidik Azərbaycan dilində. Əminlərə sadiq olaraq. Tamaşaçılar da çox oldu. Əlbəttə. Dostlar, təşəkkür edirik. Çox sağ olun, gəldiniz. Və düşünürük ki, bu uğurların fonunda bu dostluq münasibətləri də yenilənir və biz çox şadıq ki, qastrol ənənəsi əslində çox uzaq bir keçmişin ənənəsidir. Uzun müddət idi ki, teatrlar, digər kollektivlər qastrol səfərlərinə çıxmırdılar. Ənə yaxşı ki, bu 120 illik yubiley tədbirləri çərçivəsində qastrollar yeniləndi, bir yeni həyat gəldi, canlanma gəldi. Hətta bölgə teatrlarından biz dəfələrlə səhər çağının səhnəsində o qədər maraqlı əsərlərə bir parçalar izləmişik ki, düşünmüşük ki, bölgə teatrları unutmurlar o ənənələri, müraciət edirlər, yeni təqdimatlar da olur, müasir teatr... Səndə inkişafa çox müsbət təsir göstərir, düşünürük. Qeyd elədiyimiz kimi bu yaradcılıq mübadiləsi yaxşı mənada bir rəqabəti də çoxaldır teatrlar arasında ki... İnkişafı da. Bəli, inkişafı rəqabətini də bəli. Təşəkkür edirik sizə. Çox sağ olun. Uğurlarınız davamlı olsun. Sizi yenidən studiyamızda görməyə şad olarıq. Təşəkkür. Təşəkkür.
Bir daha davam edirik, əziz tamaşaçılarımız, sabahınız xeyir olsun. Əhval-ruhiyyəmiz yüksəkdir, nəyə görə? Çünki birazdan səbəbini siz də biləcəksiniz, hətta bizə də qoşula biləcəksiniz. Bugün dünyada tango günü kimi qeyd olunur. Rəqqaslar, musiqi həvəskarları və rəqs sevərlər bu günü dekabrın 11-də məhz Argentina müğənnisi, musiqiçi və kino aktyoru tango kralı Carlos Gardel'in anadan olduğu gün kimi beynəlxalq tango günü kimi qeyd edirlər və tango UNESCO-nun dünya mədəni irsi siyasına daxildir. Qurum 2010-cu ildə tango ili elan olunub. Tangonun vətəni olan Argentinanın paytaxtı Buenos Aires-də hər il bu məşhur rəqs üzrə dünya çempionatı keçirilir. Rəqqasların çıxışlarına 100 minə yaxın insan baxır. Xatırladaq ki, Buenos Aires-də 2007-ci ildə tangoya abidə ucaldılar. Pedagog, xoreograf Lenay Seydəlizadə və tango rəqqası Məhəmməd Əli İsmailov. Xoş gəlmişsiniz dostlar, salamlayıram sizi. Məhəbbət, ehtiras, ruhu ifadə edən, xüsusilə ruha xitab, bunlar hər şey tangodadır. Lenay xanım, yeganə rəqsdir ki, ehtiraslı və insanın belə aqressiyası olmadan... Açılışı da bir toxunuş deməkdir, tangonun. Cəsarətli bir çıxış. Təbrik edirik sizi yeri gəlmişkən bugün münasibəti ilə. İşitmək istəyirik sizi, buyurun. Gününüz mübarək. Çox sağ olun mərkəzə. Çox sağ olun həm dəvətə görə, həm də ki, bizimlə tangoya sevgini bölüşdüyünüzə görə. Doğrudan da tango çox özünə məxsus bir, nüanslara malik bir rəqsdir, çox fəlsəfəli bir rəqsdir. Siz ilk sözünüzdə ehtiras sözü istifadə etdiniz.
Əslində təkcə ehtiras deyil. Ehtiras bəlkə onun ən sonuncu müəyyən aspektlərdən biridir. Əsas orada dostluq, xoşbəxtlik, şənlik, insanın daxilində olan duyğulardır. Ehtiras daha çox stereotip bir anlayışdır, tangoya məxsus. Mənə isə təqdimatda onu sadəcə iki kütlük kimi görəndə romantika, ehtiras kimi qələmə verirlər. Əslində yox, yəni tangonun inkişaf tarixinə də baxsaq, tango necə yaranıb? Emigrantlar ən çətin zamanlarda bir-birin arasında dəstək axtarırdılar. Və o dəstəyi qucaqlamayla əks etdirirdilər. Və burada artıq xanlayırıq ki, ehtirasla bağlı heç bir şey yoxdur. Yəni, mən səni qoruyuram, mən sənə dəstək oluram. Mühafizə edir də bəy xanımı. Hərəkətlərdə də onu əslində hiss eləmək olur o ifadəni. Bir neçə növü var tangonun, hə, Məhəmməd Əli? Yəqin ki, klasik növ var, sonra başqa növlər var. Bu, indi ifa elədiyiniz hansı növ idi? Bu, standart tango salondur. Yəni, burada siz yəqin ki, təbii ki, görmüşsünüz, bəzi tango şovlarda müəyyən dərəcədə bir senariyo olur. Yəni, çox, belə deyək də, böyük həcmdə müəyyən bir hərəkətlər göstərirlər, figurlar göstərirlər, o senariyadır. Amma daha çox insanlar arasında yayılan, daha çox sosial olan bildiyimiz o tango salondur. Təbii ki, müxtəlif növlər də var. Amma elementlərində də fərq var. Bu, deyəsən, biraz daha sadədir. Hərəkətlər nə isə ifadə eləyir söz kimi? Məsələn, ayaqların, qolların, gövdənin birdən-birə çevrilməsi. Bu hərəkətlər var, ayaqları var belə. Belə eləmə. Bunlar, yəni, xüsusi bir mənası var, yoxsa necə? Bu, ümumiyyətlə, hərəkət rond, Ronde Jean Parter klasik balettdən ki, yaranan bir hərəkətdir. Siz daha dəqiq göstərə bilərsiniz. Bəli, onu artıq, misal üçün, rəqs zamanı lider var, lider var, follower. Lider özü rəqs edərək beynində hansısa improvizasiya qurur və iki ya üç addım qabağı fikirləşir mən xanımı. Hansı hərəkətlərə aparacaq və artıq kombinasiyanı öz beynində qurur. O ki, qaldı hərəkətlərin... Aparıcı qüvvə üzr istəyirəm, bəy olur da. Bəli, bəli. Yəni, bir növ qadın bəyi izləməlidir. Təbii ki, bəy də öz növbəsində müəyyən bir şərait yaratmalıdır ki, qadın da öz üçün hansısa bir hərəkətləri əlavə edilsin. Bir kelement öyrət görürüm. Mən öyrə deyəcəm. Gəlin, siz duraq. Əlləri bu pozisiyaya götürün. Bu bəyin pozisiyasıdır. Sol əlinizlə əlini tutursunuz xanımın, sağ əli ilə də belindən tutursunuz, idarə etmək üçün. Tangoda əsas öz posturanı saxlamaqdır. Yəni, bizdə bel daim düzdür və biz sanki partnyora qabaq biraz maqnit kimi yaxınlaşırıq. O nəyə görə çox önəmlidir? Çünki partnyorlar arasında özünə məxsus bir connection olmalıdır, təmas. Təmas bozulursa, deməli, tango dağılınmır. Və istəyirsiniz... Və sinxronluq vacib şərtdir. Bəli. Gəlin, əlləri bu cür saxlayaq və sağ ayaqla addım arxaya. Bir, yana solunan iki, qabağa sağla üç, solunan qabağa dörd, sağla yana beş, solunan arxaya yeddi, 8. Gəlin bir yerdə... Əməli başda qrafikadır, çızdıq. Getdi, sağına. 3, 4, sağına arxaya. 1, 2, sonan yana, sağına qabağa, sonana qabağa, sağa yana, arxaya sonan. Bam, bam. Lenay xanım, baxın, tango rəqsində bir növ riyaziyyat. Beyni inkişaf etdirmək, bir qədər də dərinləşdirmək, gimnastik hərəkət hesab eləmək olar. Əslində, həm əli, həm ayaqları, həm bədənin duruşu. Çünki bütün bunları yadda saxlamaq üçün. Həm sonraki addımları düşünmək. Düşünmək, birbaşa terapiyadır. Ümumiyyətlə, hər rəqs bu xüsusiyyətlərə malikdir. Yəni, hər bir rəqsdə biz beyninizi düşündürürük, yəni koordinasiya böyük bir önəm veririk. Müvazinəti düz saxlamaq, sağla solu, məsələn, ayrı. Yaş məhdudiyyəti var, yoxsa hamı tango ilə məşğul ola bilər? Hamı. Yəni, amma necə? Tango daha yetkin bir rəqsdir. 16-17 yaşlardan sonra tam 70-80 yaşına qədər, hətta bəlkəm də çox, hamı gələ bilər. Yəni, bacardığı qədər, fərqi yox. Öz təcrübəmdən deyim, yəni 12 yaşlı birinin tangoya başladığını, tango rəqs elədiyini görmüşəm.
80-90 yaşında da birini görmüşəm. Yəni, yaş məhdudiyyəti yoxdur təbii ki. Yəqin ki, o qavrama tez götürmə... Bəli, təbii ki, yaş daha az olanda... Tez baş verir. Bəli, bəli. Eynən. Çox maraqlıdır. Və bizim tango mərkəzimiz var idi, Elena xanım. İndi fəaliyyət göstərir. Tango mərkəzi deyil, amma tango məktəbləri var. Bakıda bir neçə tango məktəbi var. İrdən ilə sayıları çox alır, tango cəmiyyəti də böyüyür. Ümumiyyətlə, dünyanın hər ölkəsində tango cəmiyyəti var. Və bu da bu rəqsin gücü barədə danışır. Məhəmməd Əli misal üçün dünyanın hər bir ölkəsində demək olar ki, olub və hər yerdə də tango tədbirlərini aktiv şəkildə... O dünyada bayaq qeyd elədiyimiz o festivallarda çıxış eləmiz, Məhəmməd Əli çıxış. Bəli, festivallar, maratonlar olur. Onlar da necədir? Yəni, həftə sonları olur adətən. Siz səhərdən bir növ axşama qədər, axşamdan səhərə qədər rəqs edirsiniz. Gün ərzində 15 saat təsəvvürlüyü... Dayanmadan rəqs. Bəli. Yəni, marafon festivallar əslində bu məqsədlərə keçirilir ki, insanlar həm bir araya gəlsinlər, rəqs edəsinlər və necə deyim, davamlı şəkildə bu cür tədbirlər keçirilir. Aha, və bir sualı da verim, yekunlaşaq bundan. Deməli, partnyor məsələsi, tərəf müqabili fərqli-fərqli ola bilər, yoxsa şərtdir ki, öncədən məşq eləsinlər? Xeyr, fərqli olur ya. Zatən maratonlara, festivallara gidənlərə heç tanımadığınız bir insanla da rəqs edirsiniz. Təsəvvürün, heç salam belə verməmsiniz. Sadəcə, ümumiyyətlə, tangoda belə bir mədəniyyət var. Əgər siz xanımı dəvətləmək istəyirsinizsə, xanım bəyə onu dəvətləməyini istəyirsə, gözünə baxır. Bir növ gözlə razılıq verir. Belə? Bəli, bəli, bəli. O razılıq verirsə... Bax, sonra da deyirsiniz ki, ehtiras yoxdur bu tangoda. Allah billah, məhəbbət də var, ehtiras da var. Çünki ola bilər rəqqaslar, bu peşəkarlar onu sadəcə sonuncu hesab etsinlər. Amma kənardan bu rəqsi izləyəndə bir ehtiras, bir aluf hiss edirsən, bir cəsarət hiss edirsən. O söz, hərəkətlər əlbəttə sizin rahatlıq gətirir. Bəli, təşəkkür edirik dostlar. Dostlar, təşəkkür edirik. Çox sağ olun. Bugün beynəlxalq tango günü idi, elə söhbətimizin də, mövzumuzun da bu şirin yerində tangodan danışdıq. Keçid eləyirik səhər çağında növbəti bir mövzuya. Mövzumuz əslində, düşünürəm ki, hamının aktual bir məsələsidir. Paytaxt yolları, qışa hazırlığı ilə bağlı. Yəqin ki, dostlarımızın da avtomobili var. Qışa hazırsınız? Biz rəqqaslar olduq üçün çalışırıq piyada ancaq. Aksiyon sürətdə həyat dərzə. Ona qədər olmasa da onda çox rahatsız. Amma avtomobillər paytaxt yollarında qışa hansı formada hazırdılar? Xüsusilə də bəzi avtomobilləri yəqin ki, seyr etmişsiniz. Nömrə nişanı görünmür. O qədər çirkli bir formada olur ki, yəni su, yağış, palçıq, bütün bunlar nömrə nişanlarının üzərinə örtdüyündən çalışaq ki, o nömrə nişanları görünsün. Şinlər, avtomobillərin şinləri hazır olursun. Şinlər bəzi sürücülərdən asıldı, amma bəzən o nömrələrin görünüb-görünməməsi sürücünün anası olmur. Yəni, palçıqlı gün, yağışlı gün olanda. Yaxşı, günün sonunda bu axırı düşürdü avtomobildən, onu görməlidir ya yox? Məyin məqamlar olurdu. Diqqət yetirmək lazımdır, Kənan. Bunu yəni diqqətdə saxlamaq lazımdır. O qaçılmaz bir məqamdır. Avtomobili təmiz saxlamaq əlbəttə ki, o... Təbii, amma bu günlərdə çətin olur. Görək, payıza necə hazırlaşdıq? Qışa hazırlıq. Artıq yekun vururuq payıza qışa. Qışda görək necə olacaq. Artıq qış fəsli ilə əlaqədar bir neçə gündür ölkə ərazisində yağışlı hava şəraiti hökm sürür. Belə olduğu halda isə yollarda hərəkət daha da çətinləşir. Bununla yanaşı qarlı hava şəraitinin də olacağını nəzərə alsaq, bəs paytaxtımız sərt qış mövsümünə hazırdırmı? Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətindən bildirildi ki, qurum oktyabr ayından qışa hazırlıq proseslərinə start verib. Qarın yağması, yolların buzlaşmasının qarşısını almaq məqsədi ilə bütün maşın mexanizm texnikaları hazır vəziyyətdə gətirildi. Onların yanacaq sürtkə ehtiyatının toplanması, o cümlədən də yollara səpilməsi üçün Bakı şəhəri üzrə duz ehtiyatının toplanması, avtomobil yollarının, Respublika Avtomobil Yolu xidmət göstərilməsi üçün duzqum ehtiyatının toplanması istiqamətində işlər aparılır, davam etdirilir. Artıq Bakı şəhəri üzrə duzun alınması istiqamətində işlərə başlanılıb, ölkə ərazisində xidmət göstərilməsi üçün minə yaxın maşın mexanizm, texnika hazır vəziyyətdə gətirilib.
Belə hava şəraitində yolların buz bağlaması və sürüşkən olması avtomobillərin hərəkətini çətinləşdirməklə yanaşı piyadalar üçün də bir çox problemlərə yol açır. Bu zaman sürücülər nəqliyyat vasitəsini daha diqqətli və yavaş idarə etməli, piyadalarsa yolun onlar üçün nəzərdə tutulan hissəsi ilə getməlidirlər. Piyadalar diqqət yetirməlidirlər ki, onların üstündə düşən işıq o demək deyil ki, sürücü də bunları görür. Əmin olmamış ki, sürücü bunları görür, tutaq ki, piyada keçidində dayanmaq istəyir, artıq dayanır, hərəkətlərindən istəyirsən dayanır, onun qabağına çıxmaq olmaz. Səki boyu hərəkət eləyəndə diqqət eləmək lazımdır ki, orada deyək ki, bir tərəfdən digər tərəfə keçəndə həm özləri üçün, həm nəqliyyat vasitələri üçün problem yaranmasın. Xüsusən sürücülər diqqət yetirməlidirlər ki, heç də həmişə onların yaxınlaşdığı piyada onları görməyə və eşitməyə bilər. Diqqətli olmalıdırlar ki, piyada da görsün ki, nəqliyyat yaxınlaşır, dayanır və yaxud da ona uyğun lazım olan hərəkətlər eləyir. Qeyd edək ki, mövsümlə əlaqədar Baş Dövlət Yol Polis İdarəsi də piyadalara çağırış ünvanlayıb. Müraciətdə qeyd olunur ki, əksər hallarda piyadaların qeyri-sabit hava şəraitini düzgün qiymətləndirməməsi, daha çox sürücülərin məsuliyyətinə güvənərək yolu nəzərdə tutulmayan yerlərdən keçməsi, səki, eləcə də piyada keçidləri olduğu halda yolun hərəkət hissəsi ilə səyahətə üstünlük verilməsi sonda xoşagəlməz hadisələrə gətirib çıxarır. Belə qəzaların baş verməməsi üçünsə yol hərəkəti qaydalarına mütləq əməl etməli və daha diqqətli davranmalıdırlar. Həmçinin yağmurlu havada sürücülər avtomobillərin dövlət qeydiyyat nişanlarının təmizliyinə də mütləq diqqət etməlidirlər. Fidan Eldarova, Mirzə Abbasov, Əli Abbaslı, Səhər Çağı. Yolumuz daim açıq olsun, yaşıl ışıq hər zaman bələdçiniz olsun. Kim hazırlaşırsa evdən çıxmağa, odur ki, nəzərə alın yollarda təhlükə yaratmamaq, yolu tez bir zamanda qət etmək. Məncə çıxmasınlar, çox tıxacdır. Qəlyanaltı hazırlayanlar, işləriniz avan da olsun, ailənizi başınıza yığın və gözəl bir qəlyanaltı ilə bizsə sizə elə istirahət saatlarında, səhər çağında bir musiqi təqdim edək. Nihat Qasımzadə bugün səhər çağının qonağıdır. Sabahın xeyir, Nihat. Sabahınız xeyirli, uğurlu olsun. Bütün bizi izləyən tamaşaçıların da sabahı xeyirli və uğurlu olsun bu gözəl tıxaclı şəhərdə. Gözəl musiqilərlə zövqümüzü oxşa, buyur. Ana gözlü beydə, sən qəşək, sən qəşək. Həsrətin qəlbimi yandırır ay mələk. Ana gözlü beydə, sən qəşək, sən qəşək. Həsrətin qəlbimi yandırır ay mələk. Sənin mən heç günə düzmərəm. Səndən mən əlimi üzmərəm. Ala göz şirin süsü bir de mən sənə yalvarıram. Dərdindən heyva tək saraldım gəl mənə yalvarıram. Ala göz şirin süsü bir de mən sənə yalvarıram. Dərdindən heyva tək saraldım, gəl mənə yalvarıram. Yaz gəlib hər yanda gül açmışdır çəmən. Bənövşə tək boynum əyilmişdir qəmdən. Yaz gəlib hər yanda gül açmışdır çəmən. Bənövşə tək boynum əyilmişdir qəmdən. Sənin mən heç ilə düzmərəm. Səndən mən əlimi üzmərəm. Ala göz şirin süsü bir mən sənə yalvarıram. Dərdindən heyva tək saraldım gəl mənə yalvarıram. Ala göz şirin süsü bir mən sənə yalvarıram. Dərdindən heyva tək saraldım gəl mənə yalvarıram.
soralım gelmene yalvarırım. Ala göçleri sözünü de ben sana yalvarırım. Derdinden heyva tek saraldım gelmene yalvarırım. Davam edirik, əziz tamaşaçılarımız. Studiyamızda çox maraqlı qonaqlar var. Qonaqlarımız haqqında mən qısa bir məlumat verim sizə ki, çox maraqlı bir sərgi haqqında danışacaq. Əslində, bu sərgi gəlməmişdən öncə Azərbaycan-Türkiyə əlaqələrinə toxunsaq, mədəniyyət sahəsində də çox geniş miqyasda əlaqələr mövcuddur. Mədəni əlaqələr ki, bizim mədəniyyət insanları Türkiyəyə təşrif buyurur, Türkiyədən bizə təşrif buyururlar və bu ümumi mədəniyyətimizə çox böyük töhfələr verir və bu sərgi də deməli Dualı Sultan köynəkləri adlanır. Çox maraqlı məqamlar var, çox maraqlı detallar var Nailə bu sərgidə. O qonaqlarımız daha ətraflı məlumat verəcəklər. Qonaqlarımız Milli Xalça Muzeyinin direktoru Əminə xanım Məlikova, Bakı Yunus Əmirə İnstitutunun rəhbəri Səlcuq Qarakılıç və bu məhz sərginin təşkil olunmasında kuratorları xüsusi qeyd etmək istəyirəm. Mehmet və Ayşə Vanyoğlular, təşəkkür edirik ki, bizimlə bərabərsiz səhər çağında sizi alqışlayırıq, salamlayırıq. Əslində o qədər diqqət çəkən bir sərgidir ki, böyük Türkün böyük bir dərin tarixi də var. Amma məhz məişətdə istifadə etdiyimiz və mədəniyyətdə istifadə etdiyimiz bütün bu köynəklərə diqqət yetirsək, onların üzərindəki həndəsi formalardan, fiqurlardan tutmuş rəng seçiminə, biçiminə qədər hər biri bir tarixdir, bir fəlsəfədir. Və istərdik elə bu təşkilatçılar da və siz də bu barədə daha geniş şəkildə bizim tamaşaçılarımıza bəhs edəsiniz. Buyurun, başlayaq sizdən. Öncəliklə, çox təşəkkür edəriz. AS TV və Mədəniyyət TV daima bizə bu kapıyı açıyor. Dualı Sultan Gömləkləri sərgisini biz Azərbaycan Mədəniyyət Nazırlığının və Xalça Müzeyinin desteği ilə, işbirliyi ilə yapıyoruz ki, onun rəhbəri Əminə Hanım bizim çox yakın dostlarımızdan birisi. Bu bakımdan özellikle o iki kuruma çok çok teşekkür ederim. Küratörlerimiz Ayşe Hanım ve Mehmet Bey bize aslında bu sergi Yunus Emre Enstitüsü'nün olduğu bazı ülkelerde gösterilmişti daha önce. Yanılmıyorsam İtalya'da, öncelikle Almanya'da yapıldı, Tokyo'da yapıldı. Şimdi de Bakü'de açıldı. 6 dekabr, 20 dekabr arasında Xalça Müzeyinde gösterilecek. Ayrıntılarını bence küratörlerimiz izah etsinler. Ama meraklı bir sergi. Azerbaycanlı sanatsever dostlarımızı Milli Xalça Müzeyine bekleriz. Ziyaretçiler artık başlayıp, he Mine Hanım, artık başlayıplar ziyareti, yani aslında tarihin bir parçasını ziyaret etmeye gelirler. Ve düşünsek ki orada hem de musiqi nümunaları da təqdim olunur. Bu büyük bir interaktif bir tədbirə çevrilir. Buyurun. Sabahınız xeyir olsun. Salamlayıram hamısını və mən sizə minnətdarlığımı bildirirəm. Öz adımdan, nüfuzlu bizim heyətimiz adından bugün sizin verilişə dəvət etdiyiniz üçün bizim üçün burada olmaq çox xoşdur. Sevimli kanal, sevimli veriliş və hər zamanki kimi olaraq siz bizim əməyimizi, bizim sərgilərimizi, tədbirlərimizi işıqlandırırsınız. Onlar haqqında bəhs edirsiniz hörmətli tamaşaçılara. Ona görə mən sizə dərin minnətdarlığımı bildirmək istəyirəm.
Azərbaycan Milli Xalça Muzeyində burada qeyd olunduğu kimi dekabrın 6-sında Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən Azərbaycan Milli Xalça Muzeyi və Azərbaycanda Yunus Emre İnstitutunun nümayəndəliyi tərəfindən çox gözəl, çox maraqlı və mən deyərdim analoqu olmayan unikal bir sərgi açıldı. Mən bütün hörmətli tamaşaçılarımızı bu sərgiyə mütləq ziyarət etməyi tövsiyə edirəm. Əli sərginin özündən bəllidir ki, burada dualı Sultan köynəkləri göstərilir, nümayiş olunur. Əlbəttə ki, dua bizim hər birimizin həyatında var. O bizim dilimizdədir, bizim qəlbimizdədir, bizim ürəyimizdədir. Və hansı millətdə məxsus olduğundan asılı olmayaraq, hansı dinə eytiqad elədiyimiz olmadığından dua bizim üçün mütləqdir, dua vacibdir. Və tarixin bir dövründə Osmanlı İmperiyasında sultanlar dualı köynəklər giyərdilər. Əlbəttə ki, bu sərginin kuratorları daha ətraflı danışırlar. Danışacaqlar bu haqda. Sadəcə mən bunu qeyd etmək istəyərdim. Ayşə xanımla ilk tanışlığımızda Ayşə xanım mənə bu sərgini ilk dəfə göstərəndə və o sərgi haqqında mənə danışanda mən soruşdum Ayşə xanımdan ki, bu duaları kim yazırdı sultanların köynələr üzərində və Ayşə xanım dedi ki, onları sevənlər yazırdı. Çünki dua bir sevgi rəmzidir. Bizim üçün kim dua edir? Bizi sevənlər. Biz dua kimə hər gün dua edirik? Yəni, kimə görə dua edirik Allaha? Əlbəttə ki, sevdiklərimizə görə. Ona görə dua bir sevgidir. Mən bunu da qeyd etmək istəyərdim ki, burada tarixi sevənlər üçün maraqlı olan bir sərgidir. Ümumiyyətlə, etnografiya ilə maraqlanan olanlar üçün bir sərgi və çox təsviri sənətlər içində çox nadir və çox önəmli olan bir təsviri sənət növü hattatlıq, yəni təxsib sənətini, kaliqrafi sənətini sevənlər üçün bu sərgi çox maraqlı və önəmli ola bilər. Qalanları isə, yəni həmişəki kimi Azərbaycan Milli Xalça Muzeyi sizin huzurunuzdadır və hər dəfə, yəni biz bizim ziyarətçilərimizə çalışırıq ki, yeni-yeni sərgilər. Əmrə xanım, nə qədər davam edəcək sərgi? İlin sonuna dək, əslində biz bir qədər onu uzatdıq. Çünki ayın 20-sinə dək fikirləşirdik ki, bu sərgi, amma o qədər, yəni ayın 6-sı bu sərgi açıldı və o qədər rəylər gəlir. Çox rezonanslı bir sərgi oldu. Bugün bizim şagirdlərimiz gələcək, bizim gənclərimiz gəlir. Biz də çalışırıq ki, yəni ailələr gəlir, asudə vaxtlarını, yəni bu sərgidə keçirmək istəyənlər çoxdur, daha çoxdur. Ona görə biz onun vaxtını bir qədər uzatdıq və ilin sonuna da bu sərgi davam edəcək. Nə gözəl. Ayşə xan, sizə eşitmək istəyirik, buyurun. İsmim Ayşə Vanlıoğlu. Selçuk Bey nazik bir davet ile bizi buraya getirdi. Emine Hanım ev sahipliği yaptı. Çok sağ olsunlar. Çok güzel, kaliteli ve nezih bir ortamda sergimizi açtık. Davetlilerimiz de çok icabetleriyle bizi memnun ettiler. Biz 2010 yılından beri bu projeye gönül verdik ve ecdadımızın bir kültürünü gelecek nesillere aktarmak için 15 yıldır aralıksız çalışıyoruz. Akademik araştırmalarını, teknik araştırmalarını, altyapısını sağlayarak profesörlerimizden, hocalarımızdan bilgiler alarak bir doktora edasıyla bizi takip eden hocalarımız var. Tarihi geleneğimizi gelecek nesillere aktarmak için bu yola baş koyduk. Ne güzel. 30'a yakın nümunə var sərgidə. Evet. Maraqlıdır. Eyni dövrü əks elətdirir həmin o köynəkləri, yoxsa fərqli-fərqli əsrləri, fərqli-fərqli dövrləri? Tabii ki farklı dönemlerde yani Cem Sultan farklı dönemde yaşamış, ikinci Selim farklı dönemde yaşamış. Biz padişah gömleklerini günümüze aktarmakla beraber bazı literatürde olan duaların gömleklerin üzerine işleyerek günümüze de yansıtmak istedik. Mesela Hazreti Ali'nin Hizb-ı Seyf duası böyle bir gömlek normalde yok. Fakat biz Hazreti Ali'nin bu duasını insanlara yeniden hatırlatmak ya da bilenlere yeniden göstermek için onları gömleğe nakşettik. Ve Hazreti Ali'nin duası var. Çocuk gömlekleri mesela tarihte
çocuk gömlekleri olduğu söylenir ve yazılır, kaynaklarda var. Biz onları gömlek olarak ve çocuklara okunan duaları da gömleklere tasarım olarak. Ayrıyeten bir de peygamberler, Kur'an-ı Kerim'de geçen peygamberlerimiz var. Bu peygamberlerin hayatlarını biz gömlekleri bir tuval olarak düşünün. Aha. Gömleklere Kur'an-ı Kerim'deki ayetlerle birlikte o gömleklere aktardık. Ve o gömlekleri görenler Kur'an-ı Kerim'deki o peygamberin hayatını biraz da görsellerin eşliğinde tekrar hatırlıyor ve yeniden üzerinde konuşuyoruz. Evet. Aslında ben bir hatırlama vermek istiyorum. Biz Topkapı Müzesi'nde evet. Köynekleri izleyende evet. sadece bize ile gelirdi ki Osmanlı İmparatorluğu dövründe yaşayan sultanların boyuna göre, biçimine göre evet. o kadar büyük görünürdü ki. Yani biz düşünürdük ki insan bu cisimde, bu büyüklükte, bu cüssede olar mı? Evet. Ve Mehmet Bey doğrudan mı insanlar o boyda, buxunda, o görkemde, biçimde olublar sultanlarımız? Çünkü Dolmabahçe Sarayı'da da o sultanlarımızın yattığı yerler, onların məişətdə istifadə etdiyi eşyalar o kadar büyük, iri həcimli olurdu. Bunlar sadece simbolikdi, yoksa doğrudan elə paşalarımız, sultanlarımız o görkemde olublar? Şimdi gömlekler aşağı yukarı biraz ihtişamlı gözüksün diye biraz aha. bol yapılmış ama aşağı yukarı ona yakın bir cüsseleri vardı. Aha. Çünkü Osmanlı padişahları sportmen insanlardı. Hı hı. Spor yaparlardı. Mesela sağlam hayat geçirirdiler. Tabii tabii. Mesela 3. Selim en pardon 3. Murat en sportmen bir padişahtır. Hı hı. Ve en uzağa ok atan bir padişahtır. Bu tabii şey ister. Spor gücü fiziksel ister tarafı. Yani. Fiziksel yani buna cevap evet, vermek için. Cevap verecek evet. durumdadır hı hı. yani. Hı hı. Ama eserler doğrudan da biz de seyredirik. Ve hendesi figurların seçilmesi de felsefe bir məna daşıyır. Yani Asiman yerle göğün Şərqlə qərbin, cənubun hər birinin birləşməsi və xüsusi bir ruh ötürməsi. Bütün bunlar da yəqin nəzərdə tutulub. Şimdi gömləklər aslında bu gömləklər giyən kişiyi topdan, tüfəkdən, güllədən korumaz. Bu gömləklər niçin vardır? Təhlükəli anlarda, yani zaten bu gömləklər normal zamanda giyilən gömləklər deyil. Savaşda ve cephede tehlikeli anlarda hı hı. ve giyen kişiye o tehlikeli anlarda bu gömleğin kendisini korumayacağını fakat kimden yardım dileyeceğini, kime sığınacağını gösterir. Hı hı. Çünkü mutlak güç sahibi Cenab-ı Allah'tır. Onun için giyen kişiye onu hatırlatıyor. Böyle bir özelliği vardı gömleklerde. Aslında düşünende bir anlık ki o güce, o azamete sahip olan bir padişahın üzerinde bu yazı nece kömək eləyebilir? Yani ihtiyaç da yoktu diye. Ama bu o sultanların, o padişahların bir insani tərəfini, bir tanrıya bağlılığının da göstericisi kimi qeyd eləyə bilərik. Yani giyen kişiye moral ve motivasyon verilir. Bəli. Moral ise en büyük güç. İnam. Evet. İnam varsa bəzən ənənədə bizdə dostlar belə bir ənənəmiz də var ki, kiçik yaşlı körpələrimizə, fidanlarımıza hər hansı bir duanın yazılaraq o yazılmış formada o köynəklərinə tikilməsi, onları sadəcə qorumaq, hifz etmək, onları mühafizə etmək anlamına gəlir və bu ənənə elə bizim imperatorluğun dövründən bu dönəmə qədər davam edilirsə, bu ənənə saxlanılırsa, bu bizim tariximizdir. Bu tarixi mütləq ötürmək üçün gənc nəsil, gələcək nəsil. Mən diqqət yetirirəm, bizim sərgidə xüsusi təşrif buyuranlar arasında sənətşünaslarımız da var. Yəni birbaşa o dönəmindən asılı olmayaraq, hər zaman bu bir mədəniyyət də hesab olunur. Ona görə də bütün bu formalar Buyur, bir köyne dikkatimi çekti Nalip. Burada o su, balık şeklinde dualar. Seyahate çıxanda yazılan yagin dualardı. Yoksa necə?
Hazreti Yunus Aleyhisselam'ın Kur'an-ı Kerim'deki bahsinin tümünü o gömlekte görebilirsiniz. Hazreti Allah'ım. Yunus Aleyhisselam'ın duası var. Allah-u Teala bir kavme ya da bir insana helak verdiği zaman o artık son noktadır. Dönüşü yoktur onun. Allah-u Teala helakını çok zor alır. Hiddeti de güçlü. Fakat Yunus Aleyhisselam'ın bize öğrettiği şöyle bir öğreti var. Duanın gücü. Hazreti Yunus Aleyhisselam balığın karnındayken Allah-u Teala'ya öyle bir gönülden dua etti ki, öyle bir gönülden ona sığındı ki, Allah-u Teala onun o yakarışına cevapsız kalamadı. Gömleğin omuzunun bir tarafında Allah'ım sen bütün noksan sıfatlardan, eksiklerden münezzehsin ama ben zalimlerden oldum. Beni affet diye dua eder. Öteki kolunda da gene ayetin devamı olarak Mehmet Hocam. Festecebna lehu ve necceynahu minel gammi ve kezalike nuncil mu'minin. Yani biz bize güvenen, bize sığınan, bizden yardım bekleyen kullarımızı bu şekilde müjdeleriz ve onları sıkıntıdan, kerden, kederden kurtarırız diye müjde de geliyor hemen. Selçuk Bey, Susi gelin kıydeliğe ki umumiyetle bütün takdim olunan sergiler tarihi interaktif formada bize ihtiva edir. Bir var kitaplardan, jurnallardan, her hansı bir məqalələrdən məlumat alasan. Bir de var ki, bax, bu cür sərgilərdə deyək ki, İslam'a qədər ki Türklər, İslamı qəbul etdikdən sonra Səlcuqlar, Osmanlı İmperatorluğu, yəni bütün bu dönəmləri bax bu cür sərgilərdə anlamaq, onlar haqqında məlumat toplamaq daha rahatdır. Yəni ki, saatlarda mühazirələr, elmi araşdırmalar necə düşünürsünüz? Somut, yani müşahhas olarak görmek, okumaktan ve anlatılmaktan daha onu yaşayarak tecrübe etmek bir insana daha faydalı oluyor. Fakat burada ben küçük bir ilave etmek istiyorum sizin bu sorunuza. Biz biliyorsunuz aynı milletiz ve aslında asker bir milletiz. Azerbaycan'da da bunun bir örneği var. Onu bilenler bilir ama ben ifade etmiş olayım. Azerbaycan Edebiyat Müzesi'nde, arşivinde Karabağ Hanlığı'nın kurucusu Penah Ali Han'ın 18. yüzyılda yapılmış bir dualı gömleği var. Aslında o da çok meraklıdır ama ben inanıyorum ki 4 yıl önce Aziz Karabağ toprağını kurtarmaya giden askerlerimize, onların anneleri, eşleri bir şekilde o Allah'a emanet etti çocuklarını. Ya bir gömlek dikti, ya bir yakasına, cebine bir şeyler koydu. Allah rahmet eylesin şehitlerimize, kalanlara Allah sağlık, afiyet versin. Bu bakımdan o Azerbaycan'ın kendi öz medeniyetinde de bunlar var. Bu bakımdan önemli ve değerli görüyorum. Ve tabii ki bu eserleri yakından görmek, tarihi birebir şahit olmak demek. Orijinallerini keşke getirebilseydik ama onlar çok zahmetli, külfetli işler ama inşallah... Selçuk Bey, teşekkür ederim ki Vətən Müharibəsini qabartdınız bu mövzunu. Çünkü elə şəhadət zirvəsinə ucalan bizim oğulların indi də köynəkləri və onların o şəhadət olduğu zaman hərbi köynəkləri bizim analarımız tərəfindən saxlanılır. Bu da elə tarixin bir parçasıdır. Kesinlikle. Onları sanki nəfəsini duymaq, onları bir qədər də o uca zirvədə olduqlarını anlamaq üçün o köynəklərin saxlanılması çox vacibdir. Və təşəkkür edirik ki, belə bir sərgini təşkil etdiniz. Qonağımız olduğunuz paytaxtımızda və hər zaman sizi görməyə şad olarıq. Təşəkkür edirik. Qonaqlarımız xatırladaq ki, Bakı Yunus Əmrə İnstitutunun rəhbəri Səlcuq Qarakılıç, Milli Xalça Muzeyinin direktoru Əminə xanım Məlikova, Mehmet Vanlıoğlu və Ayşə Vanlıoğlu bu sərginin kuratorları qismində bizim elə proqramımızın da qonağı oldular. Qısa aradan sonra davam edəcəyik, əziz tamaşaçılar. Thank you.
Mənim hisslərim, sözlərim, sevgilim səndin. Belə sənin rəsmini sığdırdı bir çərçivəyə. Yazdı səni duyduğum nəğməyə. Sevgilim mənim, sevgi gözləyən insanın xoş nəfəsində. Belə onun səsinə heyran. Yeni kainat yarattı ulduzlar ilə sən yan. Yeni sevgi fırtınası oyan, gözəl bir həyat. Bir hekayəni yaşat. Sevgilim bizim ömrüm, ikimizlə birgə olar rahat. Dünya sən yarat, bu həyat bir bağ. Sevgilim namı, sen ömürlü yalanlı. Ne yakşı ki varımsan, tabii baharımsan. Bir sevgimiz var, biz onu koruyak. Ruhumda yaşat beni, ruhumu okşam beni. Bedne selam, biz onu Nihat Qasımzadə, təbrik edirəm. Yeni klipiniz də mübarəkdir. Təşəkkür edirik. Çox gözəl alınır. Çox gözəl alınır. Nihatın ifasını biz də sizə ərməğan edirik, əziz tamaşaçılar. Və düşünürük ki, səhər-səhər romantikanı, səhər-səhər havanın bu cür durumunu xoşlayanlar. Sevgi arzulayanlar.
Təşəkkür edirik. Sevgisiz həyat təsəvvür etməyə məncə mümkün deyil. Dünyanı sevgisiz təsəvvür etmək. Bəli, bəli. Təşəkkür edirik. Gözəl sevgi nümunəsi ifa etdiyin üçün və davam edirik. Bir neymət də var ki, səhər onsuz qeyri-mümkün deyil. O neymətdir ki, o yada düşəndə artıq o sevgini qırağı qoyursa. Heç nə yada düşmür. İsti-isti. Təndirdən bax, çörəyi çıxarırsınız. O səs gəlir. Bölürsən onu, par çıxır. Arasına yağ, əlini pindir. Də yandırır, tam tuta bilmirsən. Yiyə bilmirsən, təsəvvür elə ki, əlində tuta bilmirsən, amma onu yiyirsən istiliyindən. Belə, növbəti sujetimiz... UNESCO-nun qeyri-maddi mədəni irsiyasına bu günlərdə daxil olan, Azərbaycan məhsulu kimi daxil olan təndir çörəyi evimizin dirəyi və bizim səhərlərin bəzəyi, süfrəmizin ən nazlı neyməti təndir çörəyi haqqında sürətimiz var. Sən elə belə təqdimat verdin ki, az qaldım ki, efri yarımçıq qoyu, gedi təndir çörəyə alaq. Onsuz da çox az bir vaxt qalır. Bütəndən sonra gedək də təndir çörəyləri. İndi-indi çıxır təndirdən. Yaxş, biraz da həvəsləndirəcək indi sürətə baxandan sonra. İzləyək. Azərbaycanın qədim el sənətidir çörək pişirmə. Min illər boyu nəsildən nəsilə keçərək, yaxın şərq, Orta Asiya və Qafqaz xalqları arasında geniş yayılmışdı. Çörək pişirmədə əsas vasitə olan təndirin tarixi isə Neolit dövründən, oturaq həyatın mövcud olduğu vaxtdan başlayır. Təndir çörək pişirilmənin təkamül bir yeni bir keçidi idi. Qida hazırlayan bir mexanizm olmasından əlavə, onun bir eyni zamanda müqəddəs bir inans yerinə çevrilib. Yəni, od təndirin aparıcı, mərkəzi elementidir. Odda pişirilən çörəyin tamının, onun keyfiyyətinin yüksək olması, bir maddi varlıq olmasından əlavə, eyni zamanda təndirin mərkəzində olan odun bir sakral bir mahiyyət daşıması bir faktı da var. Təndir çörəyi evimin dirəyi deyib əcdadlarımız. Məhz bu nemət UNESCO-nun qeyri-maddi mədəni irsinin qorunması üzrə Hökumətlərarası Komitəsinin 19-cu sessiyasında Azərbaycanda təndir sənətkarlığı və çörək pişirmə adlı milli nominasiyası faylının UNESCO-nun qeyri-maddi mədəni irs üzrə siyasına daxil edilməsi qərarı alınıb. Dünyanın mədəni xalqları, inkişaf etmiş xalqları öz əcdad ənənəsinin, qədim ənənəsinin yaşatması ilə tanınırlar. Yəni bu eyni zamanda bir təkcə bir qidalanma, bir mənbəyi deyildi. Təndir eyni zamanda bizim bir mənəvi bir tapınma yerimiz idi. Bu ənənə yaşadılmalıdır, bu ənənə qorunmalıdır. Bunun qorunması çox vacibdir, gələcəyə ötürülməsi çox vacibdir. Çünki öz qədimliyini qoruyan xalq öz gələcəyini təmin etmiş olur. Onu da qeyd edək ki, Azərbaycanda təndir sənətkarlığı və çörək pişirmə adlı nominasiyadan sonra UNESCO-nun qeyri-maddi mədəni irs üzrə siyasında yer alan elementlərimizin sayı 24-də çatıb. Könül Rəhim Mirzə Abbasov, Səhər Çağ. Həkimlər nə qədər tövsiyə eləsələr ki, isti çörək, yemeyin, ax çörək. Valla, təndirin isti təndirdən necə vaz keçəsən? İndi gəlin, özünüzü öldürün ki, məhz təndir çörəyi bizimdir. Xeyr, təndir çörəyi elə məhz bizimdir. Bəli. Yuxası var, lavaşı var, sonra kürəsi var. Bu da təndiri dədir ki, Azərbaycanın milli yeməyi kimi, milli məhsulu kimi. Bəli, davam edirik, əziz dostlar. Təndir çörəyinə yekunlaşırıq, keçirik kosmosa. Kosmosda deməli Saturn. Məşhur bir planet var Saturn. Yəqin ki, onun görkəmindən məlum olur. Ətrafındakı o halqalar var. Deməli, bunun halqaları 2025-ci ildə yoxa çıxacaq. Bu necə yoxa çıxacaq, indi deyəcəyik sizə. Deməli, bu barədə Qadar rəsədxanasının və astrofirmanın elmi direktoru Stas Korotki məlumat verib. Məlumata görə Saturnun halqalarının tamamilə yoxa çıxması 2025-ci ildə iki dəfə yaz və payızda baş verəcək. Məsələ burasındadır ki, biz bu planetin halqaları ilə eyni müstəvidə oluruq və bu zaman onları kənardan görürük. Halqalar isə çox nazidir, təxminən 30 metr qalınlığında. Yəni, bunu da Korotki qeyd edib və halqaların itməsi 8 ay fərqlə baş verəcək, 23 mart və payızda 26 noyabrda.
və Saturn günəşdən uzaqlığına görə 6-cı günəş sistemində isə Yupiterdən sonra 2-ci ən böyük planetdir və nəhəng qaz planeti kimi təsnif edilir. Saturn hətta Roma əkinçiliyində də tanrı kimi, əkinçilik tanrısının şərəfinə adlandırılıb. Yəni 2025-ci ildə əslində bu normaldır. Yəni biz eyni üfüqi vəziyyətdə planetlə olanda onun halqaları yoxa çıxmır. Əslində halqaları görünməz olur. Görünməz olur. Çünki indi o boyda səmada, yəni 30 metr təbii ki gözlənilə biləcək. Belə davam eləyirik. Maraqlı bir meteorologiya təşkilatı. Aha, müsabiqəsi olub həmin təşkilatın, foto müsabiqə və bu müsabiqədə də qaliblər də var. Deməli, Ümumdünya Meteorologiya Təşkilatı 2025-ci il təqvimi adlı foto müsabiqə elan edib. Təşkilatın 75 illik yubileyinə həsr olunub bu müsabiqə. Dünyanın müxtəlif ölkələrindən elə 75 foto şəkildə təqdim olunub. Münsiflər heyəti rəhbərliyin üzvləri, kommunikasiya ekspertləri, fotoqraflar, meteorologlar, bunlar münsiflər heyətinin üzvləri olurlar və seçim zamanı sosial mediada populyarlıq və coğrafi tarazlıq da nəzərə alınıb və təqvimə 14 qalib foto şəkil və 12 fəxri namizə daxil olub. Bəli, bir xəbəri də çatdıraq, amma çatdırmamışdan öncə istəyirəm Nihatdan soruşum. Ronaldo yoxsa Messi? Heç biri. Bu da məşhur bir sualdır. Artıq illərdir bu sual. Yaşından asılı olmayaraq hər kəsə verilir. Amma elə söhbət Messi-dən düşdüsə, o artıq Bakıdadır və bugün Baku Crystal Hall-da onun möhtəşəm görüşü təşkil olunacaq. Təkcə futbol sevərlər deyil, bütün nəslin nümayəndələrindən olan insanlar, Messi sevərlər bir sözlə, bu futbol ulduzunu, onun söhbətini, onun haqqında çəkilən futbol karyerasında olan bəzi məqamları əks etdirən filmi izləyə biləcəklər. Bəli. Hətta məşhur müğənni Willy William Morandi qrupu ilə bərabər olacaq, çıxış edəcək. Hələ Messi-dən əlavə, yəni futbol ulduzlarından Luis Suarez, Sergio Busquets və Jordi Alba da Bakıdadılar. Onunla bərabər Crystal Hall-da görüş təşkil edəcək. Məncə maraqlı gün yaşamaq istəyirsə azarkeşlər, buyurub təşrif buyura bilərlər. Belə, bizim sonuncu səhər çağının məlumatı idi. Biz də yekunlaşırıq və səhərimiz hələ indi başlayır. Bizim üçün çoxdan başlasa da, amma saata diqqət yetirsə, hələ də səhər çağıdır. Əziz tamaşaçılarımız, ümid edirik ki, məlumatlarımız sizin xüsusilə mədəniyyət sevərlərində ürəyincə oldu. Gələn efirlərdə görüşmək ümidi ilə deyirik, səhər çağını izləyin, səhəriniz xoş, ovqatınız, əhval-ruhiyyəniz yüksək, informasiya tərəfdən də həmişə bol olasınız. Nihat Qasımzadə proqramımızı yekunlaşdırır. Salamat qalın, sabahınız xeyir. Axar sular dayandı, qəlbimi qüssə aldı, rəyin nədən dolandı, ilk görüşə gəlmədi. Axar sular dayandı, qəlbimi qüssə aldı, rəyin nədən dolandı, ilk görüşə gəlmədi. Qəlbimdə xoş umuddun, ateş idim soyuddun, öz vədini unuttun, ilk görüşə gəlmədin. Qəlbimdə xoş umuddun, ateş idim soyuddun, öz vədini unuttun, ilk görüşə gəlmədin.
saldı. Gözüm yollarda kaldı, bir görüşe gelmedi. Gün battı kaş karaldı, kalbim yükü saldı. Gözüm yollarda kaldı, bir görüşe gelmedin. Kalbimle hoş umuttun, ateş idim soyuttun. Özmedini unuttun, ilk görüşe gelmedin. Kalbimle hoş umuttun, ateş idim soyuttun. Özmedini unuttun, ilk görüşe gelmedin. Gelmedin, gelmedin, gelmedin. Görüşe gelmedin, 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 gelmedin. Bir görüşe gelmedin, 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 gelmedin. Bir görüşe gelmedin, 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 gelmedin. Görüşe gel.